belə, belə, ya da ki, belə. Ölçülər fərqlidir. Bəs bu ölçülər önəmlidirmi? Əlbəttə ki, xeyr. Əsas biz burada önəmsədiyimiz funksionallıqdır. Yəni, penis öz funksiyasını yerinə yetirə bilirmi? Bizim üçün androloq olaraq tək önəmsədiyimiz budur. 2015-2017-ci illərdə 15 min nəfər içərisində anket edilib və xanımlara soruşulub ki, ideal penis ölçüsü nədir? Qalınlıqmı, uzunluqmu, yoxsa hər ikisi mi? 15 minin 60%-i sadəcə penisin qalınlığı ilə, 30%-i uzunluğu, geri qalanı isə sadəcə olaraq hər ikisi ilə maraqlanır. Bu normal ölçülər nələrdir? Biz deyirik ki, 11-16 santim aralığı bizim üçün idealdır. 16-dan yuxarıdırsa daha yaxşı. Nice. Amma ki, önəmli olan burada funksionallıqdır. Bu nə qədər dik dura bilir? Bizim üçün önəmli olan budur. Çünki uzun penisin böyükdə dərdi olur və bunu da dik saxlamaq üçün müəyyən qədər güc lazımdır. Odur ki, biz bəylər uzunluğa deyil də əsas onun funksiyasına konsantre olmalıyıq.